Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizi belə bir gözəl mənzilimizlə tanış edirəm. Qeyd edim ki, biz hal-hazırda mənzilimizin qonaq otağındayıq. Evimiz 63 kvadratdan ibarətdir. Çox bir münasib qiymətə təklif olunur. Təcili dəyərindən aşağı qiymətə satılır. Qeyd edim ki, mənzilimiz Abşeron rayon Asazır qəsəbəsində qəsr binasında yerləşir. Qazlı, liftli binada yerləşir, kommunalları hamısı qaydasında. Evimizin yataq otağı, baxın, radnoy 2 otaqlı mənzilimiz. Yəni, 3-ə predelik olmayıb, nə də ki, 1-in 2-yə predelikadır, radnoy 2 otaqdır. Yataq otağından balqona çıxış, baxın, belə bir geniş balqonumuz var. Burada bir dolab yığılıb, yəni kombi sistemi, baxın, burada quraşdırılıb. Əlavə olaraq geniş bir yataq otağımız və mətbəxlə tanış edim sizin. Baxın, evimizin giriş qapısı, giriş qapısından içə daxil olub, üzbəüz yerləşir mətbəximiz və onu da qeyd edim ki, açıqlanacağın qiymətin içərisində mətbəx mebeli və kondisioner qalacaq. Kondisioneri razılaşma yolu ilə qalan əşyalar götürüləcək. Evimizin isidilməsi kombi sistemidir. Baxın, internet xətti çəkilir. Telefon xətti var. Və sanitar qovşağı göstərim sizə. Baxın, sanitar qovşağımız da belə bir geniş sanitar qovşağımız asma tavanına yığılıb. Bütün aksesuarları qoyulub. 63 kvadratdan ibarət mənzilimiz mətbəx mebeli ilə kondisionerin də razılaşma yolu ilə 68 min manatla satışa çıxarılıb. Qeyd edim ki, radnoy 2 otaqlıdır, 1-in 2-yə predelika deyil. Kommunalları qazdır, sudur, işıqdır və mənzilimizdə lift var. 14 mərtəbənin 13-cü mərtəbəsində yerləşir. Bütün otaqların isidilməsi kombi sistemi. Ətraflı məlumat üçün 070-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz.